Gəncə şəhərində bıçaqlanma hadisəsi baş verib. Oxuzun bölgə müxbiri xəbər verir ki, hadisə Kolxoz bazarı adlanan ərazidə qeydə alınıb. Belə ki, 2005-ci il təvəllüdlü İbrahimov Elsun Zaharoğlu naməlum şəxs tərəfindən bıçaqlanıb. Yeniyetmə ətrafındakı insanların yardımı ilə Gəncədə yerləşən xəstəxanalardan birinə gətirilib və əməliyyat edilib. Vəziyyəti orta ağırdır. Faktla bağlı araşdırma aparılır.